yenə söhbət açmışıq təbii ki, Tenova məhsullarından Ukrayna brendi olan və peşəkar ustalarımızın seçimi olan məsələ Tenova məhsulları haqqında biz hər dəfə proqramımızda məlumatları təqdim edirik. Amma istəyərdim ki, bu gün işinin peşəkarı olan ustalarımızdan Miri usta həm məhsul haqqında danışsın, həm də bu mənzildə gördüyünüz kimi çox keyfiyyətli bir iş aparıb. Kermoqranit ustasıdır və burada demək olar ki, bütün bu kafel metlaq işləri məsələ Miri ustanın əl işləridir ki, nöqsansız və qüsursuz şəkildə artıq işlərini sizə təqdim etdik. Necəsiz? Özünüzü bir təqdim edin. Salam, hər vaxtınız xeyir olsun, xoş gəlmisiniz. Mən bildirmək istəyirəm ki, bu məhsullar Azərbaycanda öz yerini tutmuş bir məhsuldur. Yəni bu məhsul yaxşı mənada rəqib tanımır. Yəni mən bunu nəyəsə, nələrəsə görə demirəm. Yəni ki, bunu yəqin ki biz sizlərdən yaxşı bilirik, çünki biz bir neçə illərdir bu SPF Novalardan işlədirik. Necə lazımdır, keyfiyyət öz yerində. Bunun sahəsində biz gözəl işlər veririk müştərilərə. Yəni ki, bunların sahəsində. Bir sözlə üzü ağ edən məhsuldur. Bəli, bunların sahəsində bu 80% bizə köməklik edən bunlardır. Çox usta desək ki, mən belə işləyirəm, belə işləyirəm qardaş. Bunlar öz sözünü demiş məhsullardır. Buradan tamaşaçılarımızın da diqqətini çatdırmaq istəyirik ki, məsələ Ukrayna brendi olan Tenova məhsullarını siz paytaxt Bakımızda da, bölgələrimizdə də istənilən inşaat mağazasına yaxınlaşmaqla məhz Tenova məhsullarını əldə edə bilərsiniz. Hər zaman qeyd edirəm, Çin, Türkiyə, Rusiya istehsalı məhsullar var. Hətta Ukrayna istehsalı oxşar qablaşdırmada məhsul var bazarda. Siz alarkən xüsusilə yazısına diqqət edirsiniz. Tenova yazılan məhsulu alırsınız. Çünki qablaşdırma oxşar ola bilər, amma keyfiyyət əsas rol oynayır. Əsas önəmli məsələ keyfiyyətdir. Keyfiyyət üçün də təbii ki, keyfiyyət deyəndə Tenova yada düşür. Bəli. Ağla gəlir. Odur ki, seçiminiz elə Tenova məhsulları olsun və siz də ev sahiblərinin yanında üzünüzü ağ edəcək.